Vəfa başlayaq. Vəfa Azərbaycanda irili xırdalı nə qədər çay var? 8400 çay var. Bu çayları birləşdirən ümumi xüsusiyyətlər hansılardır? Hər biri Xəzərə tökülür. Yəni daxili xarsı sövzəyə Aiddirlər. Aha, Xəzərə tökülürlər. aiddir. Daxili axar sövzəyə sonda gəlib o sular tökülür daxili axar sövzəyə. Azərbaycanda hansı iki çayın uzunluğu 500 kilometrdən artıqdır? Kür və Araz çayının. Aha, Kür və Araz çayları. Başlayaq Kürdən. Kürün uzunluğu nə qədərdir? Deməli 1515 kilometr. Hardan başlayır? Türkiyənin Qızıl Gədik Hansı zirvəsindən dağılma. hündürlükdən başlayır? 2740. Mənsəbi nə qədər? Deməli Xəzərə töküldüyünə görə mənfi 27-yə tökülür. Düşməsi nə qədər? Deməli eləyir 2767 metr. Yaxşı, bəs meyilliliyi nə qədər? Deməli eləyirdi 1,8 kürdə. Nətər tapdın? Əsas o deyə mənə. Düşmənin uzunluğuna böldüm. Yəni Ay, sağ ol. 2767-ni bölürük Yaxşı, Kür 1515-ə. çayı tranzit çaydı yoxsa yox? Bəli, tranzit çaydı. Çünki 3 ölkədən keçir. Yaxşı, Yəni axımı Türkiyədən tənzimlənibdi keçir yoxsa yox? tranzit. Bəli. Hansı su Üzərində su anbarları anbarları. var? Mingəçevir su anbarını misal üçün göstərmək olar. Mingəçevir, qərbdən şərqə doğru, Şəmkir, Yeniçəri, Mingəçevir var. Okey. Yaxşı, Kür çayında maksimum səviyyə, minimum səviyyə hansı aylarda olur? Deməli ki, Kürdə maksimum səviyyə olur aprel ayında, minimum səviyyə də olur sentyabr ayında. Kür çayı hansı rayonun ərazisində Xəzərə tökülür? Neftçala. Kür çayında Neftçaladan hansı şəhərə qədər cəmçilik mövcuddur? Yevlax şəhərinə qədər. Yevlaxdan, o isə artıq su anbarları olduğuna görə cəmçilik mövcud deyil. Bəli. Kürün ən böyük sağ qolansıdır. Deməli dedik ki, ən böyük sağ qol tər çayı. Yox, Araz çayı. Araz çayı uzunluğu nə qədərdir? 1072 kilometr. Tranzit çaydı mı? Bəli, ən böyük. Sərhəd çaydı mı? Bəli, Sərhəd çayıdır. Axımı tənzimlənib mi? Tənzimlənib. Hansı su anbarları var üzərində? Deməli, Araz su qovşağı var. Sonra deməli var üzərində Milmuğan, dəqiqə. Bəhramtəpə, Bəhramtəpə Xudafərin, idi. Qız Qalası. Qız qalası bir də bəli. Yaxşı. Araz çayı hardan başlayır? Hansı hündürlükdən başlayır? Deməli 2990 metr hündürlükdən başlayır. O da Türkiyənin Bingöl silsiləsindən. Bəs hansı rayonda gəlir kürə qovuşur? Sabirabad rayonunda mənfi 11 metrdə. Sabirabad rayonunun hansı kəndində? Su qovşan. Tamamilə doğrudur. İndi onda biz düşməsini tapa bilərik. Bəli, yəni 2990 bir də mənfi 11 eləyir 3001. Meyilliyini də tapa bilərik. Bəli, o da 2 tam onda 8 eləyir belə yəni əzbər verirəm. Yəni ki 3001-i bölürük 1072-yə. Yaxşı, qida mənbəyi daha çox. Yeraltı su. Ən bol sulu dövrü. May ayında. Necə demişdim? May ayında elə bir ki, Kürnən arazı götürür. Kürdə aprel, deməli arazda may. Bir ay Yəni bir ay sonra. sonra. Aha. Minimum bəs. Yəni minimumdakı Kürdən bir ay əvvəl, yəni avqust. Afərin. Süper. Gəldik Kürün ən böyük sol qolansıdır. Deməli Qanıx. Qanıq. Qanıxın dostu hansıdır? Əriçay. İkinci qolu. Qolu yox, dostu deyirəm. Onları soruşacağım, o Hə. heç. Aha. Bəli. Qanıq və Qabırlı çaylar. Hardan başlayırlar? Dedik ki, Qanıx çayı başlayıb Barbala dağı olmalıdır Gürcüstanda. Aha. Ümumiyyətlə Qanıx Ərçay zonasının çaylarından Qanıqdır, bir Qabırlıdır, Ərçaydır, Kiçik çaydır, Şinçaydır, Kürmükçaydır, Mazımçaydır, Katex çaydır, Balakən çaydır. Bunlar hamısı yəni Qanıx Ərçay zonasının çaylarıdır. İndi sən mənə de görüm bu zonadan bir dənə hərəkət eləyək. De görək Kürün ən böyük sol qolu oldu Qanıq. Kürün ikinci dərəcəli qolu hansıdır? Əriçay. Üçüncü dərəcəli qolu hansıdır? Əriçay 2 oldu. Üçüncü də Kiş çay, Şin çay. Bir də Daşağıl çay.
Tamamilə doğrudur. Ümumiyyətlə, qanı Xəzər zonasının çaylarına xas olan ümumi xüsusiyyətlərdən bir neçəsini deyə bilərsən. Məsələn, qida mənbələri daha çox. Yeraltı sular olar. Bu zonanın çaylarından hansılar sərhəd çayıdır? Mazım, qanıq, bir də qabarı. Tamamilə doğrudur. Ümumiyyətlə, Azərbaycan çayları hansı regionlardan axırlar, belə deyək. Hansı bölgələrdən axırlar? Yerləşməsinə görə. Yani Gürcistan. Necə? Yani Gürcistan'dan Yok, falan mı yoksa yerleşmesine necə? göre. Böyük Kafkasya'nın şimal şərqi. Böyük Kafkaz'ın cənubudur bu. Hə, bildim bildim nəyə soruşursunuz. Böyük Qafqazın şimal şərqidir. Sonra deməli Kürün'dü, Abşeron Qobustan, bir de Talışın çayları, Talış damarı Aha, çayları. birinci başlayaq Böyük Kafkasya'nın şimal şərqindən axan çaylar. Aha, Böyük Qafqazın şimal şərqindən deməli ən yuxarıda deməli Samurdu, Qusardı, Qudyalıydı, sonra Vəlvələydi, Qaradı, Atadı, Atçaydı, Gilgil sonra çaydı bir de. Gilgil çaydı. Aha, geçer bir de Şabran çay Bu olmalıdır. çaylar dereleri boyu yaradır. Kanyon yaradı. Yaxşı, bu çaylar hansı vilayetten axırlar? Vilayet olarak. Böyük Kafkaz vilayetinden. Ha, elə. Böyük Kafkaz vilayeti. Aha, bu çaylar bəs hansı tektonik zonalardan axırlar? Deməli, Samura göre götürərik Ön Qafqaz tektonik çökməsini. Samur çayı falan oradan gəlir. Bir də Hamısı ki, oradan keçiriyor. O hey. Böyük Qafqaz qalxması. İşte Böyük Tektonik Kafkaz qalxması. qalxması, Ön Kafkaz sökməsi. Düzdür, bacı. Yaxşı, Bəli. sən mənə de görüm, bu zonanın çayları, dərələri, boy kanyonvari dərələr yaradırlar, birbaşa da Xəzərə tökülürlər. Samur çay hardan başlayır? Deməli, başlayır Rusiya ərazisindən. Hansı zirvədən? Dağ olaraq Qutondağdan. Dağdan. Sərhəd çayıdır, düzdür. Uzunluğu nə qədərdir təxminən? 200 kilometrdən çoxdur. 216 olmalı idi. Aha, yaxşı, hansı hündürlükdən başlayır? Qutondağın hündürlüyü 3600 olmalıdır. 3600 metr hündürlükdən başlayır, 27 metrdə mənfidə şeyə tökülür. Nədir bu? 7 Xəzərə tökülür. Yaxşı, bu zonanın çaylarını qoyduq bir tərəfə, gəldik Qobustan Abşeron zonasının çayları. Bəli, buyur. Deməli, Qobustan Abşeron çayları dedik ki, Pirsahtı, Sumqayıt çayıdır, Ceyran Bu keçməzdir, çaylar Sital qida çayıdır. mənbəyi. Yağış suları. Alçaq dağlıqdan başlayırlar, orta dağlıqdan başlayırlar. Orta dağlıq. Azərbaycanın ən uzun çayı da məhz bu regionda yerləşir. Azərbaycan daxilində Bəli. formalaşan. Bəli, Pirsahtı çay. Bir saat çayı da hardan başlayır? Şahnəzər Bu dağından. çaylardan hansının üzerinde eyni adlı su anbarı yerləşir? Hacı Qabulda. Hansı? Hacı Qabul su anbarı. Bu. Bir saat çay üzerinde Bir saat su anbarı Hacıqabul rayonundadır. Ha. Bəli. Bu çayları Saçdım. Avstraliya kirikləri ilə əlaqələndirmək olar, oxşarlığına görə. Bəli, bu çaylar da krik adlandı. Çünki deməli mənsəbə çatmırlar, quruyurlar. Aha, Cicil çay hansı çayın qoldu bu zonada? Pirsat çayın. Yo, Sumqayıt çayı. Gəldik Sumqayıt Cənub zonası, Lənkəran zonasının çayları. Hansılardır, zəhmət olmasa? Deməli, cənubdan Astara çaydı, sonra gəlir orada Lənkəran çaydı, Bolqar çaydı, Viləş çaydı. Bunların hamısının da mənsəbi dedi ki, Xəzərdir. Xəzər Yeganə çayları hal götürüblər. kimi? Necə? İstisna. Hansı çay Xəzərə tökülmürdü burada? Hə, Bolqar çay. O da Bəli. tökülür, Mahmud Çala gölünə Hansı tökülür, rayonun Bilasuvar ərazisində? rayonunda. Biləsu var. Tamamilə doğrudur. Yaxşı. Bu çayların qida mənbəyi daha çox? Yağış. İlin soyuq dövründə Aha. düşür Bu yağış. zonadan axan çaylar Lənkəran ovalığında hansı iqlim tipi ilə rastlaşırlar səncə? Yay quraq keçən mülayim istiqlim tipi. Yay quraq keçən mülayim istəyiqlim. Bəli. Yaxşı, bu zonanın çayları nəyə görə qarbuzlaqlarla qidalanmırlar? Nəyə görə? Çünki Çünki hündürlükləri çox Talış deyil. dağının zirvəsi çox deyil. Yəni təxmini 200 2000 kilometrdən çoxdur. Yəni o da 2000 qar metrdən. orada 2000 metrdən. O da qar orada yəni toplamadığına görə, qarın da toplaması üçün ən az 4000 metr lazım olduğuna görə 4000 metrə yəni çatmır. Zirvəsi Buzlaq sularına hündürlüyü azdır. qidalanmırlar. Subnival nival yoxdur ona görə. Yaxşı. Bəli, bəli. Bu zonadan hansı çay üzərində su anbarı var?
Deməli, hansı çayın üzerinde? Lənkəran çay olmalı Lənkəran sanırsam. çayın Bəşəri qolu üzerinde Xanbulaq çay. Bir de Biləsuvar rayonunda Bolqar çay üzerinde Bolqar çay. Yaxşı. Bolqar çay Bu bilmem. zona çayları hansı tektonik zonalardan axır? Deməli, tektonik zona olarak Lənkəran ovalığına göre götürürük. Kür, bir de ki, Kiçik Qafqaz. Tamamıyla doğru. Taş dağlarına göre de Kiçik Qafqaz. Geldik. Bəli. Şirvan zonasının çayları hansılardır? Deməli, Əlincə çaydı, sonra Türyan çay, Əlincə çay, Tikanlı çay. Naxçıvanda da Əlican çay demək istəyirsiniz yəqin. A, Əlican çay, bəli. Əlican çaydı, Girdiman çaydı, Türyan çaydı, Tikanlı çaydı. Sonra deməli, Göy çay, deməli, Göy çaydı, Ağsu çaydı, bir de Girdiman çaydı. Yaxşı. De görək, nə deyirdim? Türyan çayın qolları hansılardır? Türyan çay, Tikanlı çaydı, Dəmirapan, bir de Həmzəli çay. Yaxşı. Türyan çayın qida mənbəyi daha çox. Deməli, yeraltı su olur. O da 61%. Aha, səncə bu çaylar hansı vilayətlərdən axırlar? Düzdür, vilayətləri çatmamışıq, amma soruşum bilməsən də deyəcəm. Vilayət Böyük Qafqazın cənubu. Deməli, Böyük Elə Qafqaz vilayəti götürün. gəlir, bir də tökülürlər hara? Kürə. Deməli, Kür vilayətindən axırlar. Böyük Qafqaz vilayəti Kür vilayətindən axırlar. Yaxşı, bəyək dedik ki, Türyan çay hansı rayonun ərazisində tökülür Kürə? Ağdaş. Bəs, Ağsu çay, Göy çayıydı, Ağsu çayıydı. Göy çayıydı, Ağsu çay. Ağsu çay tökülür Kürdəmir rayonunda. Tamamıyla Kürə doğrudur, tökülür. tamamıyla doğrudur. Geldik, Kürün sağ qolları, hansı zona çaylarıydı? Deməli, vulkanik yaylardan başlayan çaylar. Yəni Kiçik Qafqazın Sonra... şimal şərqi, Kiçik Qafqazın cənub şərqi. Cənub şərqində də vulkanik Hə, elə. yaylardan başlayan çaylar var idi. Qarabağ silsiləsindən başlayan çaylar vardı. Zəhmət olmasa sən Kiçik Qafqazın şimal şərqini hələ say çayları. Aha, şimal şərqindən başlayır. Ağstafa çaydı, Tovuz çaydı. Sonra elə bir ki, qərbdən şərqə doğru gedirəm. Ağstafa çaydı, Tovuz çaydı, Zəyəm çaydı. Sonra gəlir, deməli, Gəncə çaydı. Sonra Kürək çaydı, Qoşqar çaydı. Bir de İncə çaydı. Yaxşı, sən mənə de görüm, bu zonanın çaylarından hansı iki çay tranzit Ağstafa çayından Tovuz çay. çaydır? Yaxşı, hansı çayın üzerinde inadlı su anbar var? Ağstafa Axstafa çay. çay. Yaxşı, de görək, bu çay, bu zonanın çaylarından ülke daxilində formalaşıb ən çirkli çay hesab olunur. Qoşqar çay. Yaxşı, bu zonanın çaylarından hansı çayın dərəsi boyutda ən qədim surlara rast gələcək? Əsirki çay, Zəyəm Yaxşı, bu çay. zon Tovuz rayonunda, Tovuz çayında, Əsrik çayında, bəli. Yaxşı, bu zonanın çayları hansı tektonik zonalardan axırlar? Kür, Kiçik Qafqaz. Ay, sağ. Bəs onda de görüm hansı fiziki coğrafi rayonlardan axırlar? Gəncə, bir də ki, Qazax, Qarabağ. Super. Qazaq Qarabağ düzündə də gətirmə konusları yaradırlar. Əhsən. Yaxşı. Bu zonanın çaylarının qida mənbələri təxminən nələrdir? Yağış suları da var, yeraltı suları da var. Qoy başqa sual verim. Sən mənə de görüm, Kiçik Qafqazın şimal şərq yamacının çayları ki yoxdur. Onlar dağ ətəyi hissədə, alçaq dağlıq hissədə hansı iqlim tipi ilə rastlaşırlar? Qışı quraq keçən mülayim istidir. Onda deyəcəm, Kiçik Qafqazın şimal şərqində olan iqlim tipləri əhdətən zirvəyə doğru hansılar idi? Yadıma sal. Qışı quraq keçən mülayim istidir. Qışı quraq keçən soyuq. Deməli 7 deməli qışı deməli soyuq keçən mülayim istidir. Dağ tundra. Qışı quraq keçən mülayim isti iqlim, qışı quraq keçən soyuq iqlim, dağ tundra iqlimi. Tamamilə doğrudur. Vulkanik yayladan başlayan çaylar hansılardır? Vulkan kəhnədən başlayan Tərtər çayıdır, Arpa çayıdır, bir də Həkəri. Tamamilə doğrudur. Həkəri çay hardan başlayır? Hansı istiqamətdə davam edir? Həkəri çay cənub istiqamətində davam eləyir. Deməli, o da səhv etmirəmsə Dəli Dağdan başlayır. Hansı 4 Laçın, inzibati Qubad. rayon alt alta düzülüb onun birindən keçmir, üçündən keçir? Hə, üçündən keçir, Laçın Qubadlı Zəngilandan keçir. Tamamilə doğrudur. Həkəri çayının üzərində Laçın rayonunun cənub hissəsində hansı su anbarı var idi? Arazın üstündə Yo, yox yox bir Həkərin dəqiqə üzərində Laçın rayonunda Güləbri idi.
Labirent, ha. Yaxşı. Tərtər çayın qida mənbəyi daha çox. Deməli 71% idi yeraltı su. Tərtər çay hansı rayonların ərazisindən keçdi? 3 rayon ardıcıl olaraq. Deməli Kəlbəcər idi, Bərdə idi, bir de Tərtər idi. Kəlbəcər, Tərtər, Bərdə. Bərdə onun Hə. mənsəbidir, yadda saxla. Aha, Aha. Kəlbəcər, Tərtəri dedik, Həkərini dedik. Həkərinin qolları hansılardır? Deməli Bərgüşahdır, Hocazdır, bir de Şəlbə. Həkəri ilə Bərgüşət çayı arasında hansı yayla yerləşdi? Yazı yaylası. Qarabağ silsiləsindən başlayan çaylar hansılar oldu? 3 çay. Köndələn çay, Xaçın çay, deməli Xaçın çay oldu, Köndələn çay oldu, bir de Qarqar çay, Qarbar Qoşqar orada deyil. Qarqar çay. çay. Bu iki çayın biri bir tərəfə, biri bir tərəfə. Deməli Xaçınla yox, bir dəqiqə. Köndələn çay araza tökülür. Xaçınla Qarqarda kürə doğru gedir. Aha, Xaçından Qarqar çay kürə tökülür. Köndələn çay araza töküləcək. Tamamilə doğrudur. Bunu da qoyduq bir tərəfə. Gəldik Naxçıvan çaylarında qısa lakonik deyək. Naxçıvan çayları da deməli tökülür Araza. Deməli qərbdən şərqə doğru düzürəm Arpaçay, Naxçıvan çaydır. Sonra gəlir Əlincə çaydır, Ordubad çaydır. Bir də Parağa çaydır. Ha, Əlincə çayla Əlcan çayı qarışdırmayın. Çoxu qarışdırır. Əlincə qalası var Naxçıvanda. Əlincə qalasının adı ilə yadda saxlamaq olar. Naxçıvanda hansı çaydır ki, buzlaq suları ilə qidalanır? Qapıcıqdan başlayır. Deməli buzlaq suları ilə gedər Gilan çay. Tamamilə doğrudur. Naxçıvanda qeyd etdiyimiz kimi ən selli çay hansıdır? Bəyək yoldaşlara dedim, eşitdin, eşitmədin. Aha. Aha, Ordubad çay. Naxçıvan çaylarının eroziya bahsi təxminən nə qədərdir? Deməli araza tökülür. Araza töküldüyünə 600 metr. görə də 600 metr. 600 metre kadar. Ümumiyyətlə Azərbaycan daxilində eroziya bahsi ən yüksək olan çaylar Naxçıvan zonasının çaylarıdır. Azərbaycanda şərqdən qərbə doğru getdikcə relyef yüksəldiyinə görə eroziya bahsi artacaq. Naxçıvan zonasından axan çaylar Araz çayından Zəngəzura qədər hansı iqlim tipləri ilə rastlaşacaqlar? Deməli, qışı soyuq keçən yarım səhra quru çöl iqlimi, qışı soyuq keçən, yox bir dəqiqə, deməli Düzdür var də. orada mülayim, düz dedim, hə, deməli qışı soyuq keçən mülayim, bir dəqiqə, qışı soyuq keçən, Yarım səhra quru çöl yarım dedin səhra də, quru bunu çöl bacar. iqlimi, sonra soyuq iqlim var, bir də ki, dağ-tundra iqlimi var. Soyğun hansı tipi? Əsas o deyə mənə. Qışı Yay quraq quraq keçən. keçən, qışı quraq keçən, köməkliyim dəsin. Yay quraq keçən. Bəli, qışı soyuq keçən, yarım səhra quru çöl iqlimi, yayı quraq keçən, soyuq iqlim, dağ tundra iqlimi. Dəfələrlə Dağıtın dedim rəqəmi. rəqəmlərlə yadda saxlama. Qarışdırırsan onda. 2, 6, 9. Bilmirəm 269 nədir? Qışı soyuq keçən, yarım səhra quru çöl iqlimi, yayı quraq keçən, soyuq iqlim, dağ tundra iqlimi. Yaxşı. Oldu mən. Vsyo. Təşəkkür edirəm hər birinizə. Əhsən vəfa. İnşallah belə davam elə. Yaxşı olacaq. Sağ olun. Görüşərik. Tamam.